Suyu qonağı ilə deyir, qaranı qara ağına ağı ilə deyib. Bu gün hamı öz ortağı ilə deyib. Dağlı Rəşadla qara Ruslan qalıb. Necə olacaq hamı nigaran qalıb. Dağlı Rəşadla qara Ruslan qalıb. Necə olacaq hamı nigaran qalıb. Necə olacaq hamı nigaran qalıb. Hakimdə olur imkan özündən deyir, özünü tanıyan oğlan özündən deyir. Baxma durur Ruslan özündən deyir. Qafiyənin sahibi Pünhan qalıb. Qafiyənin sahibi Pünhan qalıb. Dağlı Rəşadla qara Ruslan qalıb. Necə olacaq hamı nigaran qalıb. Seçi belə ortaq bölüşərsən Rəşad, mən inan bu gün görüşərsən Rəşad. Sətin mən ilə döyüşərsən Rəşad, düşüb qılıncın yerə qalxan qalıb. Düşüb qılıncın yerə qalxan qalıb. Ruslan işimdə olur mən inan, bir iki dəfə ancaq olur mən inan. Baxma indi ortaq olur mən inan, 5-6 yeri qapımda axran qalıb. 5-6 yeri qapımda axran qalıb. Harda loğan alıb tirfaş olmuşam, harda loğan alıb tirfaş olmuşam. Dostuma mən qəlbən sirdaş olmuşam, baxlan deyil səninlə qardaş olmuşam. Baxlan deyil səninlə qardaş olmuşam. Düzdəkinə səndə ki vicdan qalıb, düzdəkinə səndə ki vicdan qalıb. Həm şəhəriyir ul üstün dedi, ədolu yola salgınə yol üstün dedi. Qardaşlıq da indi pul üstün dedi. Kəndə qardaş olmağa imkan qalıb, kəndə qardaş olmağa imkan qalıb. Kəbləyi meydanda ayaq saxlamaz, rəqibini meydanda qıraq saxlamaz. Rəqibini meydanda qıraq saxlamaz. Pula görə dostlarını uzaq saxlamaz. Hələ də damarımızda təmiz qan qalıb, hələ də damarımızda təmiz qan qalıb. Məntiqə tədbirdir mənim qardaşım, söz sənə xatirdir mənim qardaşım. Şirənmişək şirdir mənim qardaşım, doğuşam elə həmmişə doğuşam. Ləzətli tədbirdir deyən qardaşım, əqidəmiz birdir deyən qardaşım. Şirənmişək şirdir deyən qardaşım, görür yazı vəziyyətə aslan qalıb. Qırdı meydanda sınamamsan sən, zərif söz deyəndə qınamamsan sən. Bu aslanı indi tanımamsan sən, bu hansı meydanda yarım can qalıb. Xoşum gəlir Naməzə zarafatdan, alqışı mən istədim zamanatdan. Şirdiyən oğlan gedəcək həyatdan, tufanı dünyada da Süleyman qalıb. Tufanı dünyada Süleyman qalıb, dağlı Rəşadla qara Ruslan qalıb. Nə bir təzə məlumat yox idi, nə kəlmə, nə də şehriyyat yox idi. Həyata qalsa çoxdan həyat yox idi, bir-iki nəfərin üzünə bu dövrən qalıb. Dalca orada burada söhbət edirlər, dalca orada burada söhbət edirlər. Bir maşın almışam qeybət edirlər, sabah deyəcəklər ki Hüceytan qalıb. Sabah deyəcəklər ki Hüceytan qalıb. Abi də məsləhət qaqaşımdan sənə, 50 dairə şabaşımdan sənə. Nə olacaq ki bir də maşından sənə, ev verimdən ayetim ban qalıb. Bir sana məsləhət vermərəm, qapıda hürməyən itaət vermərəm. Qapıda hürməyən itaət vermərəm. Mən ölərəm, bunlara sənət vermərəm. Xaraba qoyublar bağı, bağban qalıb. Də görə bilər sözün o həssəsin, bu Ruslan dağıtmışam destesin. O qədər sağalmışam sözün qəstəsin. Polkada 3-4 dənə dərman qalıb. Dağlı Rəşadla qara Ruslan qalıb. Söz deyəndə gözümü də yummaram mən, hər adamın üstünə dummaram mən. Sən öl Rəşaddan mədət ummaram mən. O boydan axarı qüzüb han qalıb. Rəşad Ruslan arxivini dağıtsın, laf sesəliyə boyun evini dağıtsın. Allah bari qalarım evini dağıtsın, indi hansı məhlədə səhman qalıb. Kəbləyi vicdanına salmayıb ləşə, bu gün toyda qoparmışam mədəşə. Batını çıxardan balasından seçə, batını çıxardan balasından seçə. Təkinə gör ondan nesə oğlan qalıb. Meyxanadan şir şimiz oğlan gedir, meyxanadan şir gedir, baslan gedir. Can sıxılır canman əziz can gedir. Aydın vüqar gül şimə oğlan gedir, yanında gül qoymağa güldən qalıb. Özümüzü meydana yetirmişik biz, başlamışıq sözü də bitirmişik biz. Dağ kimi qardaşlar itirmişik biz, seçmədiyimiz əsrədi izran qalıb. Ay güllərimiz saralsa da, solsa da, həzin axıqı bir dəz yaşad olsa da, neçə illər Amerikada olsa da, müsəlman hər yerdə müsəlman qalıb. Saxlayarıq bir dəz yorul soğdaşad, qap gün hən gül kimi saralıb yasol soğdaşad. Dünyanın hər yerində ol soğdaşad, yadda yasa mal kimi ünvan qalıb, yadda yasa mal kimi ünvan qalıb. Qalı mənənin əlasıdır, həyatımın hikməti mənasıdır, Rəşad elə bir meyxana dəryasıdır, bir dəz dalqalansa gəmin yan qalıb. Durdur Rəşadın düşməni, Ruslan olubdur Rəşadın düşməni, kəbləyinin valla tapılmaz səni. 50 dalga qorxuda bilməz məni, üzmədiyim gör dəniz oşyan qalıb. Ha, mən səni hər vaxtı yada salmışam, dostlarımın qayğısına qalmışam. Dünən səndən 110 manat almışam, 20 verdim gələ 90 qalıb, 20 verdim gələ 90 qalıb. Güyə mənim borcumu qeytərirsən, durub zamanı özünü göstərirsən. Bütöv alıb xırda-xırda verirsən, Ruslan olsun it kimi peşman qalıb. Ruslan olsun it kimi peşman qalıb. Sən şirin qafiyələr qurmuram, hüqidarı məsədi boydurmuram. Heç sən aldığımı üzmə vırmıram, külbaş o vaxtdan iki şirvan qalıb. Külbaş o vaxtdan iki şirvan qalıb. Abis ki gəlib dünyanında red bulu, namazda qılmıyır Allahın qulu. Söğür milli pulla qaytarın pulu, indi nə şirvanla o dövran qalıb. Ruslan məndə meyxana bəs qədərdir, bu bəzi şeylər mənə tərbədərdir. Dost-dost üçün üç gecə yol gedərdir, indi ünsiyyət sənə zəhran qalıb. İndi ünsiyyət sənə zəhran qalıb. Dağlı Rəşadla
Paranın sınanları. Sağ ol, sağ ol, sağ ol. Bunları da Alfar Üreyle alkışlayar. Her gün insanlık istikamını alkışlayar.